Növbəti iştirakçımızın oynamaq vaxtıdır. O uzun bir yol qət edib Qubadan Bakıya qədər bura gəlmək üçün. Milyonların şousunda Nailə Əlixanovanın oyunu. Hoş gördük Nailə xanım. Hoş gördük. Bizim sizinle görüşümüz ne kadar uzun müddət bundan önce planlanırdı? Siz ilk dəfə anketinizi ne kadar əvvəl göndərmisiniz? Təxmini yəqin ki, il yarım bundan əvvəl. Mən sizi görməyə çox şadam. Bilirəm Çox ki, siz kitabla çox yaxından bağlı olan insansınız. Bəli. Kitabxanada çalışırsınız. Bəli. Harda? Deməli, mən Quba rayonu Digah kəndi Fərhad Həmzəyev adına tam orta məktəbdə kitabxanaçı kimi çalışıyorum. Artıq 13 ildir. Oo. Kitabları çox sevirəm. Mütaliəni çox sevirəm. Buyurun. Sizin məktəbin şagirdləri necə sevirlərmi kitabları? Sevdirməyə çalışıram. Deyin. Maraqlıdır. İndi elektron kitabların olduğu bir dünyada onlar gəlib sizdən fiziki olaraq kitab götürürlərmi? Bəli, özdə böyük həvəslə. Adətən ən çox, həmişə əldə olan kitab hansıdır? Harry Potter fəlsəfə daşının sirri. Doğruda? Bəli. Maraqlıdır. Maraqlıdır ki, ümumiyyətlə o kitab, məktəb kitabxanalarının hamısında var, yoxsa? 3 il bundan qabaq, yəni məktəb kitabxanasına hədiyyə olmuş bədii ədəbiyyatın nümunələrindən biridir. Super. Siz bugün tək deyirsiniz. Ananız Raya xanımı salamlayıram. Xoş gördük. Qalır oynamaq. Nailə xanım, bu oyuna necə hazırlaşmısınız? Necə hazırlaşmışam deyəndə mənim üçün ilk önəmli ümumiyyətlə nəyisə dənəmək türklər demiş, yəni nəyisə sınaqdan keçirtmək. Ümumiyyətlə intellektual oyunlar uşaqlıqdan həvəsim var. Bu həvəsi də mənə anam yaradıb. Yəni ailəlikcə ümumiyyətlə bu intellektual oyunları izləməyi xoşlayırıq. Yəni Mənə elə gəlir ki, bugün olmalı olduğunuz yerdəsə. bəli, həm də sizinlə üzə oturmaq məncə bu da maraqlı Təşəkkür təcrübələrdir. edirəm. Çox sağ olun, xoş sözlərə görə. Rastına çıxan 10-cu sual budur. Nobel mükafatı Lev Landauya harda təqdim olunub? O deyir ki, hava limanında yox, xəstəxanada bu olub. 1962-ci ildə Lev Landau avtomobil qəzası keçirmişdi. Xəstəxanadaydı. Əlbəttə, belə vəziyyətdə sevinmək və xəstəxanada demək çox çətindir. Amma sizin yerinizə sevinirdim ki, Təşəkkür. arzunuza doğru addım-addım düz gəlirsiniz. Oyunun 3də 2-si geridə qalıb. 5cə sual qalıb. 5cə sual qalıb və 100 min manat sizinkidir. 3000 manat qazanmışsınız. Növbəti 11-ci sualın 5000 manatını itirməyən məbləğ təyin etmək istəyirsiniz. Bəli, məncə vaxtı da artıq təyin edək. Sonra gec ola bilər. Bəli, ola bilər. 11-ci sualın 5000 manatı itirilməyən məbləğ təyin edilir. Nailə xanım, Bəli. həyəcanlı məqamdır. Nə hiss edirsiniz? Nə hiss edirəm? Yəni müxtəlif hisslər ümumiyyətlə bu saat əslində içimdə yarışır bir-biri ilə. Yəni çox hisslərin qarışımı demək olar. Amma əsas odur ki, yaxşı hisslərin payı daha böyüdür. Təbii. Gözəl. Bu var. Həyatda hər şey pul demək deyil də. Yəni bu anları, məncə bu oyunu, bu həyəcanı, buradakı gəlib bu çəkilişi görməyim, bu auditoriyonu görməyim, məncə o milyonlara dəyən bir şeydir. Bu adətən gedən oyunçunun nitqi olur ha. Olsun. Siz elə bil gedirsiniz. Hara gedirsiniz, siz qalırsınız. Dubay doğru cavabdır. $5000 manat kazanıldı indicə. Nailə Əlixanova, alqışlarınız. Deyəsən heç özünüz də inanmırsınız. Yox. Niyə? Niyə? Nə bilim. Yəni elə bir addır ki, həqiqətən insan bilmir. Yuxuda da yoxsa real bir şeydir. Belə şey olardı. Nə qəşəng oldu. Özümə də ləzzət elədi. Sevindim elə bir. Təşəkkür, çox sağ olun. Nailə, 5000 manat. Aha, Bundan sonra 4 sual qalıb. aha. Bir köməyiniz də hələ Bəli. qüvvədədir. Bir şey başa düşmək istəyirəm.
5000 manat sizin həyatınızda nə isə dəyişə bilər. 5000 manat əlbəttə dəyişə bilər. Nəyi misal üçün? Mən bura gəlməzdən əvvəl rəfiqələrimə söz vermişdim ki, onları Şuşa şəhərinə aparacağam. Çünki çox görmək istədiyim şəhərlərdən biridir. Məncə bütün Azərbaycan, hər Azərbaycanlının bir dəfə də olsa görməli bir şəhəridir. Çünki orada həlak olan o igidlərimiz, canlarını həlak edən igidlərimiz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə də Allah şəfa versin. Amin. Mənim üçün bu dəqiqə dünyanın ən gözəl şəhərlərindən biri ilə Şuşadır. Birinci görmək istədiyim yer Şuşadır. İnşallah. İnanıram ki, rəfiqələrimlə gedib orada, yəni bir dəfə də olsa o hissləri keçirtmək istəyirəm, yəni həqiqətən də. Allah qismət eləsin. Of. Bu sözü adətən sevinclə deyirəm, 5000 manat qazandınız, amma bu dəfə kədər hissi ilə deyirəm. Çünki mən bilirəm ki, siz daha çox qazana bilərdiniz. Mükafatınız 5000 manat və bu pulu sizə Azər Lotereya ödəyəcək ən qısa müddətdə. Nailə xanım, nə hiss edirsiniz? Yəni, nə hiss edirəm desəm, əgər desəm peşmançılıq yəni hiss elədim, xeyr, elə bir şey olmadı. Bu ən vacibi idi. Çox sağ olun ki, gəlmişdiniz. Təşəkkür ederim.